Salam, düşmənə qarşı birləşməyi bir yana, heç müxalifət daxilində də birləşə bilməyən, sonra da Allahdan gələn bayramı Qarabağda keçirməyi arzu edən, gəl ki, bu arzunun da həyata keçməsi üçün heç nə etməyən dübarə səbirli xalqım. Deyir, bu il Nəsimi ilə elan edilib, sonumuz Nəsimi kimi olmasın. Hə, deyir, siz dərimizi soyacaqlar, əşi, narahat olmayın. Onsuz da bir dəriyik, bir sümük. Keçək mətləbə, deyir, bu mirangın toponluğundan kürkünə bit düşənlər çoxalıb. Eybi yox, siz kürk almaqda olun. Məndə kürkünüzə yetəcək qədər bit var. Odur ki, növbəti toponluqla qarşınızdayıq. Çoxumuz onları görəndə işıq, qaz idarəsini və ya jəkini işçisi bilirik. Onlardan bəziləri kürü ilə Avropanı alır, bəzisi Çexiyada mülklər alır, bəzisi Facebookda profil açıb, sonra da sosial şəbəkələri bağlamaq lazımdır, deyir. Bəziləri də bekarçılıqdan himnimizin razmerini qısaltmaq istəyir. Yəqin anladınız, toponluğumuzun bu dəfəki ulduzları mətbuatın gündəmindən düşməyən millətin vəkilliyini eləməyən millət vəkilləridir. Başlayaq mı? Başladıq. Yol böyüyün də olsa, onluğumuza kiçiyimizlə başlayaq. Onuncumuz Naqif Həmzəyevdir. O Naqif ki, 2015-ci ildə seçildiyi Gəncə şəhərində Rəsulzadənin büstünə torba keçirilməsi ilə bağlı suala cavab verərkən bunları demişdi. Niyə Rəsulzadənin büstü və ya heykəli qoyulmalıdır ki, mən bu cür tarixi şəxsiyyət tanımıram. Gəncəlik gənclər də mənim kimi düşünür. Yalansa fransız ki, ilan vursun dilindən. Ona gəncəlilərin adından danışmağa kimin icazə verdiyini bilməsək də sonradan ona sanki vəh gəlir və o, bayaqdan tanımadığı Rəsulzadə haqqında danışmağa başlayır və deyir. Tarixi məndən yaxşı biləcəksiniz, heç bilirsiniz o Rəsulzadə Respublika yaratmaq üçün nələr edib? Yaxşı şəxsiyyət olsaydı, qurduğu Respublikanı qoruyub saxlayardı. Yaxşı kişi olsaydı, arvadına sahib çıxardı. O, bizim nə qədər sərvətimizi talayıb. Rəsulzadə satqın olub və bizim İrəvanı və digər torpaqlarımızı satıb. Kim sənin kişi bas? Ali? Maraqlıdır ki, bu cəsarəti ona kim vermişdi, çünki bu onun öz hünərinin məhsulu deyildi. Milli Məclisdə onun bu hərəkətlərinin müzakirə olunacağı və lazımi tədbir görüləcəyi gözlənsə də, deputat Fazil Mustafadan başqa buna reaksiya verən olmadı. Tarixi şəxsiyyətlər haqqında ziddiyyətli fikirlər hər kəs söyləyə bilər. Amma elə bir personalar var ki, bunlar dövlətin qurucularıdır. Dövlətin qurucusu olan şəxs haqqında Azərbaycan vətəndaşı hansısa neqativ bir fikir səsləndirirsə, demək bu ölkənin vətəndaşı olmaqdan məmnunluq duymur. Çünki onun qurduğu dövlət. Çünki 18-20-ci ildə dövlət bizim konstitusiyaya görə biz onu bərpa eləmişik. O yazır ki, mən belə söz deməmişəm, deyə də bilmərəm. Çünki Cümhuriyyətin qurucularından biri haqqında belə söz demək mənə yaraşmaz. Sadəcə kontekstdən çıxarıb kimsə indi müxbir ola bilsin, necə yazıb, nə cür yazıb. Hər halda bu məsələ araşdırılmalıdır. Mən başa düşmürəm, söylədiyim fikirlərə görə yoxsa dediyim sözlərə görə günahlandırılaram. Dediyim sözlərə gəldikdə burada bir daha hər kəsin yanında bəyan edirəm ki, mənim tək və yeganə bir liderim var, o da ümumili liderimiz Heydər Əliyevdir. Hələ 2016-cı ildə mətbuatda Yeni Azərbaycan Partiyası Gəncə Şəhər Təşkilatının sədri olmasına baxmayaraq, müxalifətlə sıx işbirliyində olması haqqında məlumatlar dərc olunmuşdu. Həmin məlumatlarda Naqif Həmzəyevin gizli fəaliyyətinin deşifrə edildiyi yazılırdı. İddia olunurdu ki, onun Türkiyədə və Azərbaycanda böyük kök salmış Gülənçi şəbəkəsinin nümayəndələrindən biri olduğu üzə çıxıb. Lakin Naqif Həmzəyev şəbəkə ilə bağlılığını zaman-zaman inkar etmiş və ölkə rəhbərliyi tərəfindən isti qarşılanmayan şəbəkənin üzvü olduğunu gizlətməyə cəhd etmişdi. Maraqlıdır, Rəsulzadəyə düşmən deyənin düşmənlə nə işi var? Əli Qərəz, Gəncədə onsuz da gec-gec görsənən Naqif Həmzəyevin dayağı Elmar Vəliyevin getməsindən sonra Gəncəni tərk edəcəyi bildirildi. Deputatın karyerasının Elmar Vəliyevin güllələnməsindən sonra bitdiyini söyləyənlər də oldu. Deyilənə görə onun Gəncədə nə sözü keçir, nə də əlaqələri qalıb. Elmar Vəliyevin təlimatlarını yerinə yetirdiyinə görə Gəncədə deputat kimi yox, daha çox Elmar Vəliyevin köməkçisi kimi tanınan Naqif Həmzəyevi yeni icra başçısı Niyazi Bayramov özünə yaxın buraxmır. Dayaqları zəifləmiş Naqif Həmzəyevə aydın olub ki, növbəti dəfə deputat ola bilməyəcək. Bir müddət öncə Gəncədə millət vəkilinin qardaşının bıçaqlandığı haqqında məlumatlar mediada dolaşırdı. Həmin hadisənin gerçək baş vermə səbəbi bugünə qədər məlum deyil. Xatırladım ki, deputat qardaşı Saqif Həmzəyevi özünə sürücü kimi işə götürmüşdü. Saqif Həmzəyev Gəncədə tez-tez sərxoş vəziyyətdə avtoxuliqanlıq etməklə diqqət mərkəzinə düşmüşdü.
9-cu yerdə son günlər gündəmdən düşməyən 73 saylı Lənkəran Şəhər Seçki İdarəsindən deputat, Milli Məclisin İqtisadi Siyasət Sənaye və Sahibkarlıq Komitəsinin üzvü, Evropun Tabako Baku Açıq Səhmdar Cəmiyyəti İdarə Heyətinin dediyinə görə sabiq sədri Rüfət Quliyevdir. Ara sıra maraqlı açıqlamaları ilə gündəmə gələn Rüfət Quliyevin Milli Məclisdə çıxışını görən cənnətlikdir. Hələ 2016-cı ildə kommunal xidmətlərin qiymətinin artırılmasına münasibət bildirən deputat bu sözləri demişdi. Kommunal xidmətlərin qiymətinin artırılması ölkə əhalisinin böyük əksəriyyətinə təsir göstərməyəcək. İstər rayonlar, istərsə də Bakı sakinlərinin böyük əksəriyyəti kombi istilik sistemindən istifadə etmir. Sən demə, toxun acdan da xəbəri var imiş. Bərəkallah. Rüfət Quliyev bilərəkdən və ya bilməyərəkdən böyük əksəriyyət kombi sistemi işlətmir deyərək, millətin hansı sosial vəziyyətdə olduğunu dilə gətirib. Ölkənin ən varlı deputatları siyasında olan Rüfət Quliyev 2017-ci ildə bloger Mehman Hüseynovun həbs olunmasını sevinclə qarşılamışdı. Təsadüfə bax ki, bu günlərdə Mehman Hüseynovun yeni qondarma ittihamla tutulmasına da ilk münasibət bildirən məhz Rüfət Quliyev oldu. O öz hisslərini belə ifadə etdi. Xoşunuza gələrmi evinizin şəklini çəkib xəbər saytlarında və ya sosial şəbəkələrdə yaysınlar, mənim şəxsi həyatımdan şəkil çəkib sayta qoyursan ki, filan kəsin bu əmlakı var. Tutaq ki, var, nə olsun. Yazırlar ki, ex-nazirin filan villası var. Olacaq da 20 ildir nazir işlər. Yəni, o 1-2 villalıq pul qazanmayıb. Böyük məmurların pul qazanması bəyəm yalnız Azərbaycandadır, bu dövlətin işinə və siyasətinə qarışmaq deməkdir. Ay Rüfət müəllim, tək elə bizim də elə villamız olsun. Qoy çəksinlər, göstərsinlər. Söhbət o villadan getmir, söhbət o villanın hansı pulla alınmasından gedir. Villanı bizim pulla alırsınız, amma içində siz yaşayırsınız. Həm də o 20 il işləyən nazir 40 ildə işləsə də, o maaşla heç o villanın birini belə ala bilməz. Bax, elə o adını çəkdiklərinizə görə, yəni sizlərə görə bu millətin böyük əksəriyyəti kombi istilik sistemindən istifadə eləmir. O ki, qaldı məmurların adi maaşla ala bilməyəcəkləri mülklərin çəkilməsinin dövlətin işinə qarışmaq kimi qiymətləndirmənizə yenə də özünüz də bilmədən özünüzü ifşa etdiniz. Siz yaxşısı budur, danışmayın, danışdıqca batırsınız. Son günlər kəndçi heç supermarketə gedər deməsi ilə gündəmə gələn Rüfət Quliyev kasıbçılıqda da olsa oğlunun birini Dubayda, birini isə Qətərdə oxutura bilib. Rüfət Quliyevin sosial şəbəkələrdə yayılan və çox söz söhbətdə səbəb olan ən son fikirlərindən biri isə onun Bakının tıxacına dair dediyi fikridir. O deyib ki, tıxacla fəxr etmək lazımdır, çünki bu o deməkdir ki, Azərbaycan xalqının maşın almağa pulu var. Səkizinci yerdə qüdrətdir. Başımı dönüm, Quranım, adım qüdrətdir, qüdrət. Yox, o qüdrət yox. Bütöv Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Qüdrət Həsənquliyevdir. Kasıbçılıqdan gileylənən Qüdrət Həsənquliyev qonşu ölkələrin deputatlarından az maaş aldıqlarını və maaşlarının artırılmasını istəmişdi. O nə az, nə çox, spiker Oqtay Əsədov üçün 10.000, özü üçün isə 8.000 manat məvacib istəmişdi. Ondan fərqli olaraq spiker bu təklifi heç də isti qarşılamamışdı və deyilənə görə hətta ona qəzəblənmişdi. Kollektivin qeydinə qalmaq lazımdır. Sən qəllətçi belə söz verəndə danışarsan. Otur. Vallalıq eləmə. Müxalif partiyalarla və əsasən də onların liderləri ilə yola getməyən Qüdrət Həsənquliyev 2018-ci il prezident seçkiləri ərəfəsində teledebatlar zamanı Əli Kərimlini Elçi bəyə xəyanətdə suçlamışdı və bu xəyanəti dövlətə xəyanət kimi qiymətləndirmişdi. Və Ali Baş Komandanına münasibətdə hər hansı bir siyasi xəyanət, hansı ki 93-cü ildə misal üçün deyirəm, Gəncədə qiyam başlayan kimi Əli Kərimli, İsa Qəmbər və Pana Hüseynov dərhal Prezidentdən xəbərsiz Daxili İşlər Naziri Abdullah Allahverdiyevin otağından gedib oradan Heydər Əliyevə zəng eləmişdilər və Heydər Əliyev soruşanda ki, Prezidentin bundan xəbəri var, Pana Hüseynov demişdi ki, yox. Ondan sonra mən bir dəfə Kələkçidə Elçi bəydən soruşdum ki, bəs necə oldu ki, sən Bakını tərk eləyib gedərkən dövlət katibinə bu barədə məlumat vermədin? O, bu hadisəni mənə danışdı, dedi Heydər Əliyev mənə zəng eləyib deyəndə ki, sənin 3 ən yüksək ranklı nümayəndə mənə zəng eləyib, mənə Bakıya dəvət eləyir, deyir, bu sözdən sonra mənim qulağım batdı. Həmkarları ilə ən çox mübahisə edən deputatlardan sayılan Qüdrət bəyin çıxışlarının birində həmkarı Araz Əlizadənin Rusiyaya işləyən deputat adlandırması böyük qalmaqalın əsasını qoymuşdu.
O bildirmişdi ki, Araz Əlizadə indi etdiyi Rusiya əleyhinə olan çıxışlar ilə keçmişini və kimliyini unutdura bilməyəcək. Qonşudan dala qalma misalını rəhbər tutan Araz Əlizadə cavabını gecikdirməyib və Qüdrət Həsənquliyevi gündə bir partiya dəyişməkdə və elə onun özünün Rusiyanın adamı olmaqda suçlamışdı. İndi hansınız Rusun adamısınız? Cənablar, nəhayət bir qərara gəlin. Gərək mən də bir qərara gələn. Niyə sən axı, sən heç bir qərara gələ bilməyəcəksin? Araz Əlizadə Qüdrət Həsənquliyevin ermənilərə məxsus beynəlxalq fondlardan pullar aldığında iddia edirdi. Qüdrət Həsənquliyevin qalmaqalları bununla bitmir. Son prezident seçkiləri zamanı debatların birində Sərdar Cəlaloğlu ilə konflikt yaşayan Qüdrət bəy haqqında Sərdar bəy bu sözləri işlətmişdi. Bir neçə il öncə o dəfələrlə qəbuluma gəldi ki, adını çəkmək istəmədiyim prezident administrasiyasının bir əməkdaşı ayda ona 10.000 dollar verir, amma o şübhələnir ki, o məmur ona atır. Məndən xahiş elədi ki, bu məsələni öyrənməkdə ona kömək edim. Onu qapımda çox adam boynu bükük görüb. Qüdrət Həsənquliyevin Türkiyə əleyhinə olan Rusiya pərəst çıxışlarının tapşırığını məhz Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarovdan aldığını iddia edən Sərdar bəy, onu Azərbaycanda Rusiyanın maraqlarını müdafiə edən qüvvələrin və şəxslərin sözcüsü adlandırmışdı. Bundan başqa o, Elmira Axundova, Arif Hacılı, Cəmil Həsənli və digərləri ilə də qalmaqala yaşamağa imkan tapmışdı. Onun son qalmaqalı isə mühacirətdə yaşayan Vidadə İskəndərli ilə oldu. Qüdrət bəyin Milli Məclisdə ən maraqlı çıxışlarından biri isə Azərbaycanda deputatlara yaltaqlığın qadağan olunması təklifi idi. Məsələn, bizdə yenə də hansısa məmur yaltaqlanmaq üçün deyir ki, Azərbaycanda bir kişi var. İndi özünü kişi saymır. Özü bilər. Amma bizim burada xanımların ərləri var, həyat yoldaşları var, üzr istəyirəm, ataları var, oğulları var. Biz özümüz, hamımız özümüzü kişi hesab edirik. Bu dövlətin xarici təhlükədən qoruyan, bu ölkənin daxili təhlükəsini qoruyan bizim generallarımız var, ağsaqqallarımız var. Yəni, bunu söyləmək istəyirəm ki, bu yataqların ən iyrənc forması başqasını təhqir eləməklə, aşağılamaqla yataqlanmaqdır. Ona görə də mən düşünürəm ki, bu yataqlığın bu forması, yəni burada biz açıq formada yaza bilərik ki, deputat yaltaq olmamalıdır və digər söylədiyim o dövlət qulluqçularının etik davranış qaydası haqqında da qanunda və bələdiyyə qulluqçuları haqqında qanunda da biz bunu yaza bilərik və hesab edirəm ki, belə adamlar da dərhal vəzifədən kənarlaşdırılmalıdır. Ona görə ki, deyirsən, bu adam ola bilsin ki, fikirləşmiş ki, evə gedəndə uşağı bundan sorsa ki, bəs sən kimsən? 7-ci yerdə 79 saylı İmişli seçki dairəsindən seçilən Azərbaycanın un kralı deputat Əsabil Qasımovdur. Müxtəlif dövrlərdə mətbuatın əsas mövzusu olan Əsabil Qasımov son günlər yenə də gündəmdədir. Unun qiyməti ilə istədiyi kimi manipulyasiya edən deputatın un istehsalını inhisara aldığı söylənilir. Bu günlərdə Azərbaycanda unun qiymətinin süni şəkildə bahalaşmasının da deputatın işi olduğunu iddia edənlər var. Nə istəyirsiniz? Nə vermiş sala bilmirsiniz bizdən? Mətbuatda yayılan məlumata görə əvvəl 21-22 manat olan 50 kiloqramlıq un hazırda bazarda 25-26 manata topdan satış qiymətə satılır. Un satışını həyata keçirən firmalar bahalaşmanın səbəbi kimi Karmeni göstərir. Un bazarının monopoliyayı alan Karmen indiyə qədər qiymətləri dəfələrlə süni şəkildə qaldırmışdı. Məlumatlara görə son 10 gündə Karmen qiyməti süni şəkildə artırıb və bazardakı digər firmaları da eyni addımı atmağa məcbur edib. Qiyməti Karmen qaldırıb. Bu sahədə əsas inhisar bu firmanın əlindədir və bizi də qiyməti onun qoyduğu qiymətlə uyğunlaşdırmağa məcbur edir. Bazarda qiymət də daxil olmaqla hər şeyi Əsabir Qasımov müəyyənləşdirir. Sonuncu qiymət artımını da o edib. Biz də məcbur olmuşuq artıraq. Onun dediyini etməsək, gərək bazardan çıxaq. Bugün 50 kiloqramlıq unu 21-22 manata satsaq, qazanc əldə edə bilərik. Lakin Əsabir Qasımov 25 manat və daha artıq qiymətə satdırır, deyə firmalardan birinin əməkdaşı danışıb. Vaxtilə heç bir dənə toyuq inim belə yoxdur, deyən Əsabir Qasımov deputat olsa da, qanunvericiliyə zidd şəkildə bizneslə də məşğuldur. Araşdırmalara görə 2010-cu ildə millət vəkili seçilənə qədər Əsabir Qasımov Karat MMC şirkətinin prezidenti olub. 2006-cı ildə Karat MMC-nin də daxil olduğu Karat Holding yaradı. 2 il sonra Karat MMC mənzil tikinti kooperativi kimi qeydə alınıb. Həmin holdingdə və MTK-da idarəçiliyə Əsabir Qasımov deputat seçiləndən sonra yaxınlarına tapşırıb.
Bugün Karat Holding'in tərkibində Karat MTK, İdeal MMC, İzmir MMC, Azinvest Kinti Şirkəti, Everest M, Şin Servis, Carmen MMC, Hökmərdə Makaron Fabriki, Hökmərdə Kisə Fabriki, Aster MMC, Məhəmmədi, Mehdiabad və Şamaxıda quşçuluq fabrikləri, taxıl anbarları, Şəkidə, Kürdəmirdə, Malinyulidə və Gürcüstanın müxtəlif bölgələrində dəyirman kompleksləri, Gəncə Fatoğlu, Bakı şəhəri Zərfə Əliyevə küçəsində 18 mərtəbəli Marina Plaza oteli, Zərfə Əliyevə küçəsində 2 mərtəbəli restoran, Bakı şəhəri Səməd Vurğun küçəsində Axsaray binası, Bakı şəhəri Xan Şuşinski küçəsi 12, İmran Qasımov küçəsi 16, Qulu Quliyev küçəsi 21, Süleyman Rüstəm küçəsi 61-də yerləşən 18 mərtəbəli 4 bina, İzmir küçəsi 7A və 7B-də yerləşən 19 mərtəbəli 2 bina, Zərfə Əliyevə küçəsi 53-də yerləşən 23 mərtəbəli 1 bina, Süleyman Rüstəm küçəsi 61-də yerləşən premium marketdə daxildir. Rəsmi olaraq adları çəkilən şirkətlər Əsabir Qasımovun adını olmasa da, holdingin onun nəzarəti altında olduğu bildirilir. Bütün işləri də oğlu Talik Qasımov və yaxın qohumları Umud Umudov və Qərib Əmiraslanov tərəfindən idarə olunduğu deyilir. Qəribədir, dünənə qədər Lənkəranda toyuq bəsləyən, inək sağan, qadınlar bugün bahalı fransız ətrindən vuraraq gəlib bazardan göyərtə alır. Bu yol verilməzdir. Hamı bahalı fransız ətri vursa, brend ayaqqabı ilə bazara gəlib, ərzaq alıb kəndi evinə getsə, toyuğu kim bəsləyəcək? Pomidoru, xiyarı kim yetişdirəcək? Ümumiyyətlə, 1% də olsa belə kəndliyə kredit vermək lazım deyil. Kənddə pomidor becərən adama kredit nə lazım? Nicht sind Stadt und Land, nicht sind Arbeiter. Yo, düz başa düşməniz. 6-cı yerin sahibi bu çıxışı edən Hitler yox, səsləndirdiyim sözlərin müəllifi deputat Hüseyin Bala Mirələmovdur. O çox qalmaqalların episentrində olub desək yanılmaram. Hüseyin Bala müəllimi gündəmə gətirən ilk qalmaqallardan biri onun qardaşı oğlu ilə bağlıdır. Deputatın qardaşı oğlu Rəşad Mirələmov 17 yul 2012-ci ildə 1001 gecə istirahət mərkəzində qətl törətmişdi. Bu cinayətə görə bir çox adamı həbs etmişdilər. İstintaq zamanı təqsirləndirilən şəxslər 1001 gecə istirahət mərkəzində kütləvi dava zamanı Rəşad Mirələmovla mübahisə ediblər. İyulun 17-sində gecə saat 3-də restoranda dava yenidən başlayıb. Rəşad Mirələmovun odlu silahdan açdığı atəş nəticəsində Ramal Bayramov döş qəfəsindən, Səməd Mənsimov isə qolundan güllə yarası almışdı. Ramal Bayramov aldığı xəsarətdən vəfat etmişdi. Bu məsələdə Hüseyin Bala Mirələmovun oğlu polis polkovnik leytinantı Fərid Mirələmovun da adı hallanır. Deputatın istirahət mərkəzində baş vermiş cinayətə görə qardaşı oğlu Rəşad Mirələmov ömürlük azadlıqdan məhrum edilmişdi. Ölkədə kommunal xidmətlərin bahalaşması, manatın ucuzlaşması fonunda yaranmış sosial-iqtisadi problemlərlə bağlı maraqlı açıqlama ilə çıxış edən deputat xalqı az yeməyə çağıraraq bunları demişdi. Ayağını yorğanlar uzat. Az ye, çoxdur, çox adamlar var. Çörək yemir, ət yemir, balıq yemir, başqa şey yemir ki, forma saxlayır. Yəni demək istəyirəm ki, çox yemək insanı tez qocaldı. Azərstil şirkətinin sahibi kimi adı hallanan Hüseyin Bala Mirələmovun 2010-cu ildə parlament seçkiləri zamanı Fuad Qəhrəmanlı ilə qalmaqalı söz atışması isə yaddaşlardan silinmir. Hüseyin Bala Mirələmov 20 Mən özümü Fuad Qəhrəmanlıya tutub deyirəm. Bir şərəf binamız Əli Kərimdir. Əli Şərif. Fuad Qəhrəmanlı. Fuad Qəhrəmanlı. Sizin üçün ayrım şəfir vaxtı bitir. Fuad Qəhrəmanlı. Fuad Qəhrəmanlı. Verən özün bir şərəf. Sən kimsən Qəhrəmanlı? Sizin üçün ayrım şəfir vaxtı bitir. İnsanların adına bir şərəf girsən. Fuad Qəhrəmanlı. Şərəfsiz sənsən Əli Şərimdir. Fuad Qəhrəmanlı. Səni mənəvi atan Əli Şərimdir. Vicdansız. Əclaf. Fuad Qəhrəmanlı. Siz ödən şəfir vaxtından istifadə ediniz. Mən tələb eləyəcəm sizi studiyadan çıxartsınlar. Sənin atandır. Oğlu sənin atandır. Şərəfsiz sənsən, səni yaradandır. Fuad Qəhrəmanlı. Sən kimsən başqalarının adına şərəfsiz? Fuad Qəhrəmanlı. Əli Şərimsən, bir də sən şərəfsiz. Mən tələb eləyəcəm, siz studiyadan çıxartsınlar, siz ödəniş sefir vaxtınızdan istifadə etmişsiniz. Sən kimsən şərəfsiz deyirsən? Şərəfsiz. Sizin studiyadan çıxarmanızı tələb eləyəcəm. Sənin dədəndir. Alçaq. Studiyadan çıxarmanız, sizin studiyadan çıxarmanızı xahiş edir, buyurun. Siz artıq ödəniş sefir vaxtından istifadə etmişsiniz, xahiş edir, buyurun. Adliyyət. Şərəfçi sənsən, sənin dədəndir, sənin Əli Kərimdir şərəfçi. Cəhənnəm ol! Yək, mürşəd oğlum! Yək, mənə meymun dediyim desteyi hələ bir əldə verirsən, axmaq ya! Axmaq sənin dədəndir! Bırak, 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 bırak! 5-cimiz son günlər rəqsi ilə hamını heyran edən Hadı Rəcəblidir. Yes.
Müxtəlif vaxtlarda qıcıq verici açıqlamaları ilə gündəmdən düşməyən deputat Hadir Rəcəblinin küçə təmizləyən qadınlar 3 saat işləyib 300 manat maaş alır, bu ən yaxşı iş yeridir deməsi sosial şəbəkələrdə əməlli başlı etirazla qarşılanmışdı. Mən şəhərdə baxıram, küçə təmizləyən qadınların bir qismi ağızlarını bağlayıblar. Mən onları qınamıram, onların haqqıdır. Gizlənirlər ki, görməsinlər, bilməsinlər. 300 manat maaş alıb, 3 saat işləyir. Ən yaxşı iş yeridir. Bəlkə də elə bu etirazların Hadır Rəcəblidə yaratdığı diskomfort idi ki, o çıxış edərək sosial şəbəkələri ümumiyyətlə bağlamaq təklifini irəli sürmüşdü. Təsəvvür edin, bütün dünyaya bizdə söz azadlığı, ifadə azadlığı var deyərək gecə-gündüz ASTV-də car çəkən deputat sosial şəbəkələri bağlamağı təklif edir. Bunu o, onunla əsaslandırmışdı ki, boşanmaların əsas günahkarı Facebook başda olmaqla bütün sosial şəbəkələrdir. Mıs-mıs deyənə kimi Mustafa dedə, ay hadı müəllim. Etirazlar qarşısında qalan hadı müəllim bu sözləri də dilə gətirmişdi. Mən demirəm ki, saytlar, sosial şəbəkələr bağlansın. Ayıbdır. Mənə söyüşlər yazıb təhqir edirsiniz. Axı, mənim nəvəm də oxuyur bu söyüşləri, bu təhqirləri. Olmaz axı. Mən də internetə girib məlumat alıram. Mən orada demişəm ki, təhqir edən ana-bacı söyüşü söyənlərə qarşı hüquqi normalar əsasında tədbir görülməlidir. Amma başlığa götürüb başqa şey qoyublar. Mən boyda kişinin ünvanına söyüş yazırlar. Hadır Rəcəbli 2016-cı ildə Lənkəranda yaşayan bir müəllimi misal gətirək söyləmişdi ki, o müəllimlikdən əlavə daş örür. O günün birinci yarısı müəllimlik edir, nahardan sonra isə gedib daş örür, ustalıq edir. O bunu heç də ayıb hesab etmir. Əgər vətəndaş yaxşı yaşamaq istəyirsə, çox işləməlidir. Əgər bugün müəllim 150-200 manat maaş alır və dolana bilmirsə, o işdən sonra da başqa nə işləsə məşğul olmalıdır, deyə Hadır Rəcəbli bildirib. Hə də, hadı müəllim. Biz daş örməliyik, siz Avropada kürü qonaqlığı verib, şərab al ver etməlisiniz və sonra da Harald's butikində milyonlar xərcləməlisiniz. Əla! Hadır Rəcəblinin Lənkərandakı Palılı Sahil İstirahət Mərkəzində gecələmək 50-80 manat arasındadır. Restoranda yemək və s. xərcləri götürsək, Palılı Sahili heç də ucuz sahil adlandırmaq mümkün deyil. Deputatın yaxınlarının idarəçiliyində olan bu obyektində bir nəfərin günlük xərcləri 100-150 manatı aşır. Deputatın biznes ünvanlarından biri Lənkəranın düz mərkəzində Heydər Əliyev prospektindəki Mayak otelidir. Yerli milyonçulardan biri üçün tikilən bu binanın sahibi indi Hadır Rəcəblidir. 1920-ci il aprel işğalından sonra milliləşdirilən bu bina uşaq xəstəxanası kimi fəaliyyət göstərir və minlərlə xəstə uşağın gözündə ikinci ev statusunu kazanır. Ta o günə kimi ki, Hadır Rəcəbli bu binanı döndərib edir şəxsi mülkü. Deputat binanın birinci mərtəbəsində Zamin Bank şöbəsini açaraq başlayır Rusiyadan Lənkərana axan pul selinə nəzarət etməyə. Deputat maaşından şikayət edən və qaçqınlara ayrılan müavinətin məbləğini düzgün sayan, piletkanı yandırıb pəncərələri açırlar deyən Hadır Rəcəblinin biznes gəlirlərindən danışsaq günümüzün yarısı gedər. 20 ildir deputat olan Hadır Rəcəbli nə Lənkəranlı sakinlərin yanan barmağını stöküb, nə də rəhbəri olduğu komitə əhalinin sosial həyatında müsbətə doğru bir addım atıb. Əksinə, deputat zaman-zaman insanları alçaldan aşağılayan çıxışları ilə gündəmə gəlir. Onlarla dükanı, hektarlarla torpaq sahələr və s. mülkləri olan Hadı müəllim görəsən bu vəsaitləri 40 illik maaşı ilə toplayıb, Hadır Rəcəblinin rəngarəng fikirlərindən biri də onun həkimlərin tələb etdiyi pula rüşvət yox, şirinlik donu geyindirilməsi idi. Bizdə qəbul olunub ki, həkimə bir şirinlik verirlər. Bu həkimə şirinlik vermək rüşvət deyir, gələk bunu rüşvətlə qarışdırmayıb, başqa-başqa şeylər. Qarabağ əhalilərinə verilən imtiyazların əleyhinə olan Hadır Rəcəbli yaşayış minimumu haqqında müzakirələr zamanı səsləndirdiyi 143 manata normal yaşamaq mümkündür deməsi əməlli başlı etirazlarla qarşılandı. Qalmaqalın böyüdüyünü görən Hadı müəllim valı fırladaraq deyib ki, atoba, mən elə söz deməmişəm. Şəhid ailələri ilə görüşən Hadır Rəcəbli yanan odun üzərinə benzin atdı desək yanılmarıq. Yalan vədlərlə insanları aldatmasını isə şəhid vərəsələri özləri dilə gətirdi. Azərbaycanda şəhidlərə qiymət verilmir. Hadır Rəcəbli bir saat söz danışdı. Mən orada bir dənə cümlə tuta bilmədim. Bilmir nə danışır. Özü də bilmir nə danışır. Çünki cəmaatın başını qatır. Cəmaatın başını qatırlar. Xahiş edirəm, tələb eləyək. Amma vərəsələrdən birinin həqiqəti səsləndirməsi onun ürəyincə heç olmamışdı. Biz deyirsiniz ki, okul böyük məbləğdə vermək olmur. Xeyr elədir. Biz varlı dövlətik.
Bütün dünya niyet verdi, gaz verdi. Kim deyir ki biz çatıq milleti? Biz gözəl dövləti, gözəl prezidentimiz var, gözəl də Mehriban xanım. Mənə qulaq assın. Biz xahiş edirik Mehriban xanım. İndi qulaq assın mənə. Əsgər anası, əsgər ailələri, haqqın qorusun. Kim deyir ki 200, 2000 nə qədər çox puldur? Cəmaat 11 mini yox, 20 mini qoyur cibinə. Kafedə xərcləyir. Kafedə xərcləyir. Sən adama göstərirsən. Azərbaycan siyasətində belə bir biabırçılıq olmamışdı desək yanılmarıq. Dördüncümüz bu biabırçılığın əsas iştirakçılarından biri olan Səməd Seyidovdur. Səməd ucalıq deməkdir. Gəl ki, deputat adını ucaltmayacaq bir hərəkətlə qalmaqal yaratmağı başarmışdı. Birinci Avropa oyunları, İslam oyunları, Formula 1 yarışları kimi oyunları ev sahibliyi edən Azərbaycan hakimiyyəti aşb oyunlarında uduzdu. Gəl ki, bu neçənci oyundur, onu deməkdə çətinlik çəkirəm. Neçə oyunlardan qalib çıxan Səməd Seyidov bu dəfə həqiqətən məğlub oldu. Təsəvvür edin, Avropa Şurasında oturan bir İtalyan parlamentari bir də baxır ki, Xudabəndə qeybdən hesabında 1 milyon dollar pul peyda olub. Bəs bu dollar hardan gəlib çıxıb bu hesaba? Bunu edən xeyirxalq mələk səndimə bizim hörmətli deputatımız Elxan Süleymanov imiş. Zarafat deyil, manat ölkəsi olasan, amma buradan durub neçə sərhəd aşaraq Avropanın düz göbəyində dollarla adam alasan. Əlqərəz, verilən məlumatda bildirilirdi ki, Aşpanın Hüquq Məsələləri və İnsan Hüquqları Komitəsinə bəzi deputatların korrupsiyaya bulaşmasına dair çox ciddi siqnallar daxil olub. Buna görə də Aşpada Azərbaycanla bağlı korrupsiyanı araşdıran müstəqil komitə yaradılıb və həmin komitə Səməd Seyidov başda olmaqla 4 deputatın Stefan Şennak, Cesar Florin Preda, Pedro Agramunt, Hordi Kuxla və digərlərinin mandatının 2 ildən 10 ilə dək dondurulması barədə sanksiya qərarı verib. Bundan əlavə onların başqa Avropa strukturlarında təmsilçiliyinə də qadağa qoyulduğu bildirilir. Avropa Şurasından korrupsiya ittihamı ilə qovulan Səməd Seyidov bu haqda verilən suallara belə cavab vermişdi. Səməd Seyidov, salam. Olar sizə bir sual verim. Buyurun. Bu Azərbaycanın delegasiyası korrupsiyaya bulaşması ilə bağlı iddialarla bağlı nə deyə bilərsiniz? Çox belə güclü iddialar var bundan bağlı. Harada eşitmisiniz onu? Mətbuatda və 88. Mən biləni Avropa Şurasının bürosunda bir sənəd qəbul olunub. Orada da heç bir ölkənin adı yoxdur. Ancaq siz ölkənin adını çəkirsinizsə, bəlkə siz maraqlısınız bunda. Bu haqda Avropa Parlamentında qalib kimi çıxış edən Səməd Seyidov bunları dilə gətirmişdi. Mən Azərbaycanı təmsil etməkdə fəxr edirəm. Düşünürəm ki, mənim ölkəmi rüsvay etməyə dair istənilən cəhdin özü korrupsiyadır. Mən illər əvvəl demişdim ki, bu bizim Avropa Şuramızdır. İndi isə deyirəm ki, bu sizin Avropa Şuranızdır. Mən belə Avropa Şurasında təmsil olunmaq istəmirəm. Vətənə məyus dönən Səməd müəllimin Milli Məclisdə çıxışı zamanı korrupsiya hesabatına görə cəzalandırılmağı ilə necə qürur duyduğunu onun öz dilindən eşidək. Bu vətəndaş hisslərini keçirdərək, bu sanksiyalar mənim üçün qüsur yox, şərəf və qürur mənbəyidir. Səməd Seyidov, Elxan Süleymanov və Müslüm Məmmədovun adı keçən bu korrupsiya hadisəsi kürü diplomatiyası adı ilə tarixə düşdü. Üzünüz ağ olsun. Üçüncümüzü təqdim etməyə söz tapmaram desəm, səmimi olaram. Elə belə deyim, ağzıma nə gəldi, danışım, təki gündəmdə olum deyən Araz Əlizadə. Bu Araz Əlizadə həmin Əlizadədir ki, dövlət müstəqilliyimizin əleyhinə səs verib. İndi müstəqillikdən, azadlıqdan dəm vurmağın nə xeyri? Azərbaycanda acından ölənlər yoxdur. Azərbaycanda küçədə dilənənlər ancaq peşəkar dilənçilərdir. Ayrı ölkələrdə başqa mənzərə görürsən. Məsələn, Çexiyada dilənçilərin sayı artıb, deyən Araz Əlizadə nə danışdığını görəsən özü başa düşürmü? Yox, bir qaş qaldı! Hadır Əcəbli ilə Araz Əlizadənin deputatlıqdan əlavə daha bir ortaq cəhəti də dediyi sözü sonradan damma xasiyyətidir. Belə ki, o müsahibələrinin birində Azərbaycandakı Facebook istifadəçilərini avara adlandırmışdı. Sonra isə həmkarı Hadır Əcəbli kimi açıqlama verərək düzəliş etmişdi ki, mən elə söz deməmişəm. Mətbuatda 2018-ci ilin ilk aylarında belə bir məqalə diqqətimi çəkdi. Səndim Araz Əlizadənin atası, görkəmli Azərbaycan şərqşünası, tərcüməçi filologiya elmləri, doktor, professor, əməkdar elm xadimi Məmməd Mübariz Əlizadə 1975-ci ildə Əbülfəz Elçibəyin məhkəməsində KKB sifarişi ilə onun üzünə duranlardan biri olub. Məhkəmənin sonunda hakim Əbülfəz Elçibəyə üzünü tutaraq son sözünüz nədir deyəndə mərhum Azərbaycan prezidenti Əbülfəz Elçibəy belə cavab verib. Mənə son sözüm üçün ayırdığınız 5 dəqiqəni bu kişiyə verin, çıxış edib özünü bir az da biabır eləsin.
Qalmaqalları bitməyən Araz Əlizadənin Əbülfəz Elçibəyin saxta seçkilərlə prezident olmasını deməsi yeni bir söz söhbətə səbəb olmuşdu. O demişdi ki, Nizami Süleymanov prezident olmağa Əbülfəz Elçibəydən daha layiqli idi. Daha sonra bir az da irəli gedib, Məhəmməd Əmin Rəsulzadə Azərbaycan üçün nə edib, nə yaradı bilib, heç nə ifadəsini işlətmişdi. Azərbaycan himni haqqında dediyi fikirlərlə gündəmi alt-üst edən Araz Əlizadənin sözlərini elə onun öz dilindən eşidək. Mənə elə gəlir ki, kimsə bir işi görməyibsə, həmin işin müəllifi deyilsə, amma bunu onun adına çıxırlarsa, bu həmin insanın ruhunu təhqirdir. Çünki onun çox böyük, gözəl əsərləri olub Əhməd Cavadın. Lakin əgər bu şeiri Camo bəy yazıbsa və bunun təsdiqi varsa, nə üçün biz deməliyik ki, yox elə bu Əhməd Cavaddır? Bəli, ağız özünü ifadə etmək üçün bir orqandır. Bəziləri isə digər orqanları ilə ağızlarını səhv salır, desək məncə daha uyğun olar. Son günlərin trendinə çevrilmiş Mehman Hüseynova qarşı açılan yeni cinayət işi haqqında çoxları danışmağa başlamışdı. Bəziləri bunun üstündən ötəri keçdi, bəziləri isə fürsətdən istifadə edib, yaltaqlıq edib və sərt sözləri gündəmi dəyişdi. Belə şəxslərdən biri də elə Araz Əlizadə oldu. Deputat həbsdə olan bloger Mehman Hüseynovu təhqir edərək, onun ünvanına yaxşı ki, anasını da soyundurub, fotosunu çəkməyib ifadəsini işlətdi və özünün bununla hakimiyyət daxilində qəhrəman olacağını ümid etdiyi bir vaxtda elə hakimiyyət daxilində anti-qəhrəmana çevrildi. Ay qəhrəman! Onu sərt tənqid edənlər də elə öz həmkarları oldu və onlar deputatın etik normaları pozduğunu və onun bu hərəkətinin təxribat xarakterli olduğunu dilə gətirdilər. Gəl ki, etikadan bixəbər olan adama bu normalara əməl etmədiyini necə baş salasan? Sonra da Azərbaycanda deputatlara yaltaqlıq qadağan olunmalıdır deyən Qüdrət Həsənquliyevi qınayırıq. Onun haqqında ən maraqlı fikri isə öz doğma qardaşı Zərdüşt Əlizadə bildirib. O deyib ki, 2000-ci ildən bəri mənim onunla heç bir əlaqəm yoxdur. Nə salam əleykum var, nə bir görüşüm var. Çalışıram, unudum ki, belə bir vücud var. Və salam. Mən buna qədər düşünürdüm ki, ölkə gündəmini ən çox məşğul edən şov-biznes nümayəndələridir. Amma onluğumuzun ikincisinin reytingini görəndə anladım ki, yox. Siyasətçilərimiz də şov-biznes əhlindən geri qalmır. Onluğumuzun ikincisi maaşından narazı qalanlar sinfindən olan kasıb deputat Tahir Kərimlidir. Çıxışlarının birində Tahir Kərimli bunları deyərək gündəmə gəlmişdi. Azərbaycandakı orta aylıq əmək haqqı 300-400 manatın civarındadırsa, deputatın 1750 manat maaş alması kifayət edər. Bəlkə də demək düzgün deyil, mən deputatam, amma evim kredit girovluğundadır. Öz qardaşlarım da işləmir. Çox zaman deyirlər ki, bütün deputatların fabrikləri, zavodları, firmaları, öz şəxsi biznesləri var. Çox təəssüf edirəm ki, bizim ailənin nəslinin adi maaşdan başqa heç bir gəlir yeri yoxdur. Deputatların maaşları artırmaq təkliflərinə görə təhqir etmək də düzgün deyil. Amma digər tərəfdən deputatların maaşlarının azaldılmasını təklif etmək də düzgün deyil. Подайте что-нибудь на пропитание бывшему депутату Государственной Думы. Lap ürəyim ağrıdı. Tahir Kərimli bu çıxışından ruhlanaraq arzular istəklər verilişinin miqyasını genişləndirmiş və artıq onların evlə də təmin edilməsini istəmişdi. Son günlər təqvim ayları haqqında biraz gülməli, biraz da ağlamalı təklif irəli sürən Tahir müəllim də himnimizə əl uzatanlardan biridir. Bilmirəm o himnimizə nə verib ki, ala bilmir. Götürüb əlinə saniyə ölçəni, düşüb himnin razmerini ölçür və onun həm uzunluğundan, həm də keyfiyyətindən narazı olduğunu bildirir. Mən uşaqlıqdan, heç müstəqil qurmaqlıqdan öz balalarımı məcbur edirdim ki, bu himn oxusun. Yəni, mənə xahiş edirəm, kimsə irad tutanməz ki, bu himni istəmir. Amma, açığın deyək, bütün himnlər 2 dəqiqə, 2 dəqiqə yarım, bizimki 4 dəqiqə. Artıq və minor janrında, bu mərsiyə deyil axı. Biz himnimizi sevirik, xahiş edirəm, dəfələrlə deyilir, bunun həzmini azaltmaq lazımdır. Bunun necə başqa dövlətlər, Türkiyə, digərlərində var, çox bir əzəmətli bir himnə çevirmək lazımdır. Üzeyir Hacıbəyov eyni zamanda Azərbaycan Sovet Respublikasının himnini hazırlayıb. Açıqın deyim, o bundan daha şaqraq idi. Daha cazibədar və nikbin idi. Burada o qədər minor notlar var ki,
Mən bunun üzərində xahiş edirəm bunu. Bu indi mən o qədər başım çıxmır. Baxmayaraq övladlarımın üçün musiqini qutarıb, heç onlara da göstərməyə lazım bilmədim. Bəzi siyasətçilərin onu qısqandığını deyən Tahir Kərimli son çıxışlarından birində belə demişdi. Bəzi siyasətçilər deputat olmağımı həzm edə bilmirlər. Azərbaycan Xalq Cəbhəsi Partiyası, Müsavat Partiyası parlamentdə təmsil olunub. Necə olur? Onlar demokratik yolla seçilirlər, mən saxta. Deyirlər, məni güya iqtidar seçib. Mən kimin səsini oğurlamışam? Hansı saxtakarlığa ehtiyacım olub? Xalqın səsi ilə deputat seçilmişəm. İqtidara nə deyim? Deyim ki, məni nahaq təsdiq etmisiniz, başqası seçiləydi. Tahir bəy, bəlkə günah elə özünüzdədir, bəlkə tarixə qayıdaq. Bəlkə, deyirəm də, bəlkə indikindən fərqli olan o zamanki deputatlığınızın, Milli Məclisdə sentimental, emosiyalı çıxışınızın bu fikirlərin formalaşmasında kiçicik də olsa bir rolu var. Təsqir hər yer və başqası hakimiyyətə cavil verəcək. Bu gün mütəllim olan adamları buradadır. Həm də onlar kəliyəmə qarşı çişəliyirdilər. Sabah sensə sağız da var, birbirinizlə dursa, hətta mən nə qarşı sayıq da bura gəlib. Mən bu xaliyyə tutduram, bazarının məcəb davam, babamın vəziyyə tutduram. Kiminin əvvəli, kiminin axırı, kişinin əməlli başlı cavanlığı olub. İnsan bu dərəcədə dəyişərmiş ilahi. Yəqin Bakının küləyindəndir, ya da İngilis bayrağından. Birincimizin xanım olduğuna görə yox, haqqında ən çox və ən güclü qalmaqallar olduğuna görə birinci pilləyə layiq gördük. Daha doğrusu, o özü-özünü bu pilləyə ucaqdı. Daim birinci olmağa çalışan Elmirə Axundova onluğumuzun lideridir. Övladına görə başı dərddə olan məmurlardan sayılan Elmirə Axundova haqqında olan bütün qalmaqallar onun oğlu Həbib Axundovla bağlıdır, desək yanılmaq. Deputat Elmirə Axundovanın oğlu Həbib Axundov ölkə mətbuatının gündəminə 2017-ci ilin iyunun 24-də model Günel Mirzəyevanın ölümü ilə düşmüşdü. Belə ki, modelin deputatın oğluna məxsus yaxtada boğulduğu bildirilirdi. Həmin vaxt istər deputat Elmirə Axundov, istərsə də oğlu Həbib Axundov hadisənin onların yaxtasında baş vermədiyinə dair açıqlama vermişlər. Hətta Elmirə Axundov açıqlamasında oğlunun ümumiyyətlə yaxtasının olmadığını bildirmişdi. Amma bu açıqlamadan bir müddət sonra Həbib Axundov hadisənin həqiqətən də ona məxsus yaxtada baş verdiyini, lakin həmin an özünün yaxtada yox, sahildə olduğunu və bu səbəbdən də Günel Mirzəyevaya kömək edə bilmədiyini bildirmişdi. Ortada bir-birini təksib edən açıqlamalar olsa da məsələ qapadılıb getdi. Hər halda ortada cəza alan olmadı. Hər kəs, necə deyərlər, qaldığı yerdən həyatına davam etdirdi. Ancaq deputatın oğlunun adı bu dəfə başqa bir dələduzluq işində gündəmə gəldi. Həbib Axundovun adı 8 milyonluq dələduzluq qalmaqalında hallanmağa başladı. Vətəndaşlar Ziya Vəliyev, Elvin Vəliyev, Sabir Ağayev, Fərman Məmmədov və Şahin Məhərrəmov şikayət edərək Həbib Axundovla dostu Elnur İbrahimovun yaratdıqları maliyyə fırıldağı piramidasının qurbanları olduqlarını bildirdilər. Ancaq Həbib Axundov bütün günahın Elnur İbrahimovda olduğunu deyərək özünün də zərər çəkmiş olduğunu bildirdi. Məhkəmədə araşdırılan bu işdə zərər çəkmişlər pullarını deputat oğluna verdiklərini bildirdilər. Deputat Elmirə Axundovanın həm özü, həm də oğlu Həbib Axundovun adı keçən Həbibin dostu Elnur İbrahimovun təqsirləndirdiyi cinayət işi üzrə yarım ildən çoxdur gedən məhkəmədə istintaq başa çatıb. Yanvarın 14-də çıxış edən prokuror külli miqdarda dələduzluq ittihamının məhkəmə istintaqı vaxtı sübuta yetirildiyini dilə gətirib və Elnur İbrahimovun bu əməlinə görə 10 il azadlıqdan məhrum edilməsini istəyib. Deyilənə görə Elmirə Axundova Elnur İbrahimovla razılığa gəlib ki, o bütün yükü öz üzərinə götürsün və bu yaxşılığının əvəzində deputat bir müddət sonra onu əf siyahısına salacağını söz verib. Axı o əf komissiyasının üzvüdür. Maraqlıdır ki, deputat və oğlu özlərini günahsız saysalar da, pulların onlara çatmadıqlarını iddia etsələr də, amma yayılan səs yazılmalarında və sonradan özlərinin də dediyinə görə pulu zərər çəkmişlərə hissə-hissə ödəyiblər. Bir müddət öncə Həbib Axundovun bahalı həyat tərzini kef içində yaşadığını əks etdirən, hətta kasıb insanları ələ salmaqdan çəkinmədiyi görüntüləri gündəmi zəbt etmişdi. Bahalı avtomobillər, bahalı geyimlər, necə deyərlər, oliqarx həyatı. Bu görüntülər ölkənin iki ağır devalvasiyadan keçdiyi günlərdə çəkilib. Xalq banklar qarşısında boynu bükük qalıb, minlərlə vətəndaşımız məhkəmələrdə sürünür, amma nə kəramət isə bizim çox-çox dəyərli deputatımızın oğlu Həbib Axundov mal-mülk səltənət içində üzür. Sanki insanları ələ salırmış kimi Bakıda deyirlər krizisdir, dollar qalxıb, mənim dollarım heç manatım da yoxdur deyə lağlağı şəkildə bildirir. Gah ətrafındakı qızlara özünün oliqarxlar kimi yaşaması, gah da əynindəki kurtkanın qiyməti ilə oynayır. İşin oturmuşuq Qoşaqalada,
milyoner kimi. Qəlyanın üstünü görsədi, üstünü. İndi mən görsədim. Oligarx İbomş. Amma mən yaxşıyam. Bakıda deyirlər bu krizis 1.05-ə qalxıb, dollar 1.05-ə qalxıb, amma mənim dollarım zadım yoxdur. Manatım da yoxdur. Amma yaxşı kurtkan var, tez almışam bu kurtkanı. Neçəyə? United Sports'dan 590 manat almışam. Nəslimdə 590 manatı kurtka yoxdur. Amma məndə var. Biləsiz. Biləsiz mən aldım. Mən də birinci oldum. Ну всё, конец эфира, стоп. Deyir görməmişim bir oğlu oldu. Nəysə. Dövlət Təhlükəsizlik Xidmətinin ifşa etdiyi dərman mafiyası ilə işbirliyində adı hallandırılanlardan biri də deputat Elmira Axundovadır. Qaçaq yolla ölkəyə gətirilən saxta dərman vasitələrinin digər apteklərlə yanaşı deputatın ailəsinə məxsus elit aptekdə də satıldığı məlum olub. Qeyd edək ki, elit adı ilə Bakının bir neçə rayonunda aptek fəaliyyət göstərir, yəni elit apteklər şəbəkəsidir. Bu şəbəkənin bütövlükdə deputat Elmira Axundovanın ailəsinə məxsus olduğu iddia edilir. Elmira Axundovanın oğlu Həbib Axundov biznes fəaliyyəti ilə məşğul olduğundan apteklərin də onun tərəfindən idarə edildiyi istisna edilmir. Maraqlıdır ki, internetdə elit apteklər şəbəkəsi ilə bağlı məlumat toplamaq istərkən Elmira Axundovanın üstüörtülü şəkildə bu apteki reklam edən fikirlərinə rast gəldik. Belə ki, deputat bir neçə il əvvəl ölkə prezidentinin dərman preparatlarının qiyməti ilə bağlı tutduğu iradlara münasibət bildirərkən bu sözləri dilə gətirib. Mən özüm diabet xəstəsiyəm, yoldaşım da xəstə insandır. Bu səbəbdən də apteklərə tez-tez müraciət edirik. Məsələn, əgər hansısa dərman elit aptekdə 15 manatdırsa, Avis aptekində 25 manatdır. Deputat Elmira Axundovanın əmlakının mətbuatı məlum olan kiçicik hissəsinin siyasi belədir. Bakı şəhəri Xəzər rayonu Şıvalan qəsəbəsi 30-41-81 saylı bağ evi. Bakı şəhəri Yasamal rayonu Məhəmməd Naxçıvanı küçəsi 9 saylı ünvanında yerləşən 38 saylı qaraj. Bakı şəhəri Nəsimi rayonu Nəsib bəy Yusifbəyli küçəsində dəyəri 1 neçə milyon olan 6 mərtəbəli ofis. Bakı şəhəri Yasamal rayonu Məhəmməd Naxçıvanı küçəsi 15 saylı ünvanında yerləşən qeyri-yaşayış sahəsi. Port Baku Rezidens yaşayış kompleksində ümumi sahəsi 375 kvadrat metr olan 1109B saylı mənzil, 228 və 233 saylı dayanacaq yerləri. Port Baku Rezidens yaşayış kompleksində 509B saylı mənzil və əlavə olaraq dayanacaq yerləri. Qəbələ şəhəri Şirvani küçəsi 112 ünvanında mülkiyyətində olan 14 sot torpaq sahəsi və üzərində yerləşən fərdi yaşayış evi. Bakı şəhəri Nərmanov rayonu Aşıq Alıb küçəsi 3A ünvanında yerləşən 3 sot torpaq sahəsi və üzərində çay evi. Axundovların maşın kolleksiyası isə bunlardır. Porsche Cayenne nömrə nişanı 10HH111, Toyota Prado nömrə nişanı 90HH111, Audi Q7 nömrə nişanı 10LS050, Jeep Wrangler nömrə nişanı 90XX111, Porsche Panamera nömrə nişanı 90RR111, Porsche Cayenne nömrə nişanı 90CF900 və s. və ilaxır. Kimimiz ac olmasından utanıb oruç tuturam deyir, kimisi də hesabımıza varlanıb, ac qalır ki, dieta tuturam. Ac da olsaq kişi olaq. Bir əmma var, erməni vətəndaşını paytaxtına buraxan, amma erməninin paytaxtından iki vətəndaşını alıb gətirə bilməyən 30 ilə yaxındır torpağını düşmən tapdağında buraxan, sonra da lazım gəlsə torpaqları alarıq deyib yuxarıdan əmir gözləyən xalqın kişilikdən danışmağa haqqı varmı? Şirlən mənə bəzir deməyəsən. Mən o bəy sözündən xoşum gəlmir. Çünki heç bir bəyi mənim deyil, eşitməmişəm ki, bəylərin anası bazısı əsir olsun. Ona görə də mən o sözündən xoşum gəlmir. Hərdən əlinizi nəfsinizin cibindən çıxarıb vicdanınızın üstünə qoyun. İnsanın gərək gözü doysun, mənim dünya malında gözüm yoxdur. Elə dünyanın özündə də gözüm yoxdur. Çünki dünya onların dünyasıdır. Bu dünya başqa bir dünyaya keçiddən başqa bir şey deyil. Tanrı təki bizi heç kimə möhtac eləməsin. Heç kimə möhtac olmamaq, amma heç kimi də nəyəsə möhtac eləməmək arzusu ilə özünüzə və keçmişinizə yaxşı baxın. Bu qoca dünyanın bir qanunu var, qədər. Özgə malını göz dikən gözsüz qalar. Deyə indi bunlar da bizim torpaqları yiyə durmaq istəyirlər. Amma inan Allaha, bir günə qalacaqlar ki, qiyamətəcən yaraları sağalmayacaq. Odur ki, hər kəs öz yerində otursa məsləhətdir. Onu qalsa biz ondakı əvvəldən. Hə də.
əvvəlindən salan olsaydı əgər başa bizi, cəhlimiz salmaz idi bunca dağa daşa bizi. Azacıq elmimiz olsaydı əgər əsrə görə, boyun əydirməz idi qonşuya yoldaşa bizi. Nə hünər var, nə biligimiz, nə də ki devlət mal. İti atsın da yeməz, hiss eləməz laşa bizi. Şübhəsizdi tüpürə surəti iddarımıza. Göstərən olsa bu sima ilə nəqqaşa bizi. Üzü dönsün görüm ol ağuya dönmüş çörəyin. Yaxşı möhtac elədi qəhbiyə uğraşa bizi.